Lənkəranda şəhid Anar Mahmudov küçəsi ev 60 ünvanında yaşayan Qasımovlar ailəsində faciə baş verib. Ailənin 5 yaşlı uşağı Məryəm Qasımova və 6 yaşlı Qasım Qasımova zəhərləniblər. Məlum olub ki, ailə üzvləri bir neçə gün əvvəl paxladan zəhərləniblər və ev şəraitində müalicə olunmağa çalışıblar. Həkimlərin səyinə baxmayaraq 5 yaşlı Məryəm Qasımova bir neçə saat sonra xəstəxanada dünyasını dəyişib, onun qardaşı Qasım Qasımov isə dərhal Bakıya çatdırılıb. Hazırda 6 yaşlı Qasım Qasımov Milli Hematologiya və Transfüziyologiya Mərkəzindədir. Onun müalicəsi davam etdirilir. Həkimlərdən aldığımız məlumata görə xəstənin vəziyyəti stabildir. Qasım xəstəxanaya gətirilən kimi qan təhlili aparılıb və zəhərləndiyi məlum olub. Qanında müəyyən ferment çatışmazlığı müəyyən edilib ki, bu da çox vaxt ölümlə nəticələnir. Elə Qasımın bacısı 5 yaşlı Məryəmin də ölüm səbəbi bu idi. Daxil olarkən xəstədə halsızlıq, zəiflik, dəri və görünən selikli qışaların subikterikliyi və sinirin rənginin tüntləşməsi kimi şikayətlər müşahidə edilmişdir. Bir sıra dərman preparatları, antibiotiklər, antipiretiklər və digər dərman qrupları var ki, onlardan və başda paxla olmaqla yaşıl noxuddur, qara qaraqatdır, bu kimi məhdud sayda qidalar var ki, onların qəbulundan sonra bu cür hemoliz baş verə bilir. Sadəcə bu cür qidalardan və dərman qəbulundan qaçınmaqla bu xəstələr normal həyatlarını sürə bilərlər. Həkimlər yazın gəlişi ilə yeni meyvə tərəvəzin istehlakının zəhərlənmələrin sayının artırdığını bildirir. Bu səbəbdən meyvə tərəvəzin görünüşünə yox, keyfiyyətinə fikir vermək lazımdır. Gübrələrlə bu meyvələrin yetişdirilməsində, verilməsi nəticəsində hansı ki, həmin gübrələrə, həmin meyvələrin tərkibində olması meyvələrdə və tərəvəzlərdə nəticədə həmin qidalara qarşı zəhərlənmələr baş verə bilər. Xüsusən də paxlalı bitkilərdə, paxlalardan lobya məhsullarında, lobya mərcimətli lobyada bu tipli tərəvəzlərdə nitrat və nitrit tipli gübrələrin daha çox olması müşahidə olunmuşdur. Meyvə və tərəvəz qəbulu zamanı diqqətli olmaq lazımdır. Zəhərlənmə əlamətləri varsa, mütləq həkimə müraciət edilməlidir. Hürü Əliyeva, İlqar Abdullayev, İTV Xəbər.